Hazırda inzibati həbsdə olan Müsavat Partiyasının tanınmış üzvü Tofiq Yaqublunun oğlu Rəhim Yaqublu 2-ci Qarabağ müharibəsindəki iştirakına görə Vətən müharibəsi iştirakçısı medalı ilə təltif olunub. Qafqazinfo xəbər verir ki, bu barədə Tofiq Yaqublunun qızı Nigar Həzi Facebook səhifəsində məlumat verib. Nigar Həzi bildirib ki, qardaşı hazırda Amerikada yaşadığından Baş nazir Əliyəsəddovun imzası ilə verilən medal və medalın vəsiqəsi ona təqdim edilib.